Salam, Mühüm və Xəbərlər buraxılışı Azərbaycan dilində efirdədir. Stüdyoda sizlər üçün Səməd Həsənova çalışır. Çindən gətirilmiş 34 Gürcüstan vətəndaşı Saçxəri tibb mərkəzi yaxınlığında olan mehmanxanaya yerləşdirilib. Əraziyə hüquq mühafizəçilər nəzarət edirlər, təhlükəsizlik ölçüləri gücləndirilib. Mehmanxanaya yerləşdirilmiş şəxslər 2 həftə ərzində müşahidə olunacaqlar. Onlar artıq göstərişlər verilib və tibbi personal da müvafiq olaraq təchiz olunub. Dövlətin yardımı ilə Çində yaşayan Gürcüstan vətəndaşları dünən təxliyə olunublar. Tbilisi Beynəlxalq Hava Limanında xüsusi reyslə geri qayıtmış Gürcüstan vətəndaşlarını epidemiologlardan və həkimlərdən ibarət qrup qarşılayıb. Onlar qanunvericilik ilə nəzərdə tutulmuş yoxlama aparıblar. Mülki şəxslərin Çindən qaytarılması Gürcüstan hökuməti tərəfindən təmin edilmiş xüsusi təyyarə ilə həyata keçirilib. Onlardan hər biri termoskrininq və epidemiologların konsultasiyalarından keçiblər. Xəstəliklər nəzarəti üzrə Milli Mərkəzin rəhbəri Amran Qamqaridzənin sözlərinə əsasən, hava limanında həyata keçirilmiş yoxlamalar zamanı vətəndaşlara şübhəli simptomlar qeydə alınmayıb. Ümumdünya Səhiyyə Təşkilatının prezidenti koronavirusun yayılmasının dayandırılması ehtimalının getdikcə azaldığını bildirir. Onun sözlərinə görə dünya hələ də xəstəliyin yayılmasının qarşısının alınmasının mümkünlüyü fazasındadır, lakin onun təbirincə fürsət pəncərəsi getdikcə daralır. Ümumdünya Səhiyyə Təşkilatının rəhbərinin sözlərinə görə beynəlxalq ictimaiyyə tez bir zamanda hərəkətə keçməz isə xəstəlik istənilən istiqamətdə yayıla bilər. Paralel olaraq məlum oldu ki, İtaliyada koronavirusa yoluxmuş pasiyent dünyasını dəyişib. Çində yayılmış koronavirusa isə 2300-dən artıq insan qurban gedib, 77 mindən çoxu isə xəstəliyə yoluxub. Bundan əlavə dünyanın 27 ölkəsində xəstəliyə yoluxmanın 1150 halı və ondan artıq ölüm halı qeyd alınıb. Arçil Tatunaşvilinin öldürülməsindən 2 il ötür Gürcüstanın baş naziri və hökumət üzvləri Gürcü qəhrəmanının xatirəsini ehtiramla yad ediblər. Görg Qaxarya bugün Gürcü qəhrəmanının adına bağın açıldığı Çilkaniyə səfər edib hökumət nümayəndələri. O cümlədən müdafiə naziri də bugün Arçil Tatunaşvilinin məzarını ziyarət ediblər. 2018-ci ilin fevralın 22-sində işğal altındakı Xalqorda Arçil Tatunaşvilini qanunsuz olaraq yaxalayaraq işgəncələr verərək öldürüblər. Onun cənazəsi işğal altındakı Çıxın Validə martın 20-sində təhvil alındı və martın 24-də Muxatquerdi qardaşlar məzarlığında mərasimlə dəfn edildi. Arçil Tatunaşvili ölümündən sonra şərəf ordeni ilə təltif edildi. 2018-ci ilin dekabr ayında İnsan Haqları üzrə Avropa Məhkəməsi Empatiya tərəfindən hazırlamış Arçil Tatunaşvili Rusiya Federasiyasına qarşı şikayət ərizəsinin baxılması üçün qəbul etdi və təcili qaydada müzakirə edir. Gürcüstan dövləti də işğal altındakı ərazilərdə vətəndaşların ayrı seçkiliyə məruz qalması və öldürülməsi ilə bağlı Rusiyaya qarşı Strasburq məhkəməsində iddia qaldırıb. Baş naziri məsləhətçisi Sozar Subaru Silkanidə Arçil Tatunaşvili adına bağın açılışını etdikdən sonra işğal altındakı ərazilərdəki humanitar böhran ilə bağlı şərh verib. Onun sözlərinə görə yeganə vasitə beynəlxalq tərəfdaşları ilə birlikdə işğalçıya mütəmadi olaraq təzyiqin edilməsidir. Subaru bildirib ki, Gürcüstan mərkəzi hökuməti keçid məntəqələrinin açılması istiqamətində tərəflərlə birlikdə işlər və çalışırlar ki, işğal altındakı ərazilərdə yaşayan insanlara maksimal şəkildə yardım göstərilsin. Axalqor icra başçısı da şərh verib. O bildirir ki, işğal altındakı Axalqorda 1200 vətəndaş müxtəlif problemlərdən əziyyət çəkir. Hökumət və müxalifətin güzəştə gedib-getməyəcəyi və seçki sistemi ilə bağlı dialoqun davam etdirib-etdirilməyəcəyi hələ də sonradək bilinmir. Müxalifətin dünənki görüşdə hökumətə ünvanladığı ismarit siyasi oponentlərin azadlığa buraxılması və başqa alternativ təklifin irəli sürülməsi ilə bağlı olub. Əksəriyyəti isə təklifi dəyişmir. Gürcüstan Silahlı Qüvvələrinin 3-cü Piyada Briqadasının yüzlüyü Əfqanistandan geri qayıdıb. Tbilisi Beynəlxalq Hava Limanında Gürcü Alt Bölmələri Müdafiə Qüvvələrinin Qərb Komandirinin vəzifələrinin icraçısı Polkovnik Joni Tatunaşvil və 3-cü Piyada Briqadasının başçısı Polkovnik Malxaz Almaxelidzə qarşılayıblar. Gürcü sülh məramlılar sıx tərəfdaşlıq missiyasını Əfqanistanda Məzairi Şərifdəki Marmal Bazarında Alman komandalığı altında 7 ay ərzində icra ediblər. Hərbiçilərin əsas tapşırığı əməliyyat bölgəsində nəzarət etmək və sürətli cavab tapşırıqlarını yerinə yetirmək olub. Afrikada Gürcü dənizçiləri əsir götürülmüş dəniz quldurları indiyədək əlaqəyə çıxmırlar. Müvafiq olaraq onların tələblərinin nə olması bilinmir. Dəniz Nəqliyyat Agentliyinin rəhbərinin sözlərinə görə o gəminin sahibi ilə aktiv kommunikasiya qurur və həmçinin gəmidə qalan Gürcü dənizçilərlə də əlaqə qurub. Tamari Yoseliyani dənizçilərin əsir götürməsi zamanı atışmanın olduğunu, lakin heç bir kəsin xəsarət almadığını da təsdiqləyir. Silahlı şəxslər Liberiya bayrağı altında üzən tankerlərdən 10 dənizçini əsir götürüblər. Əsir götürənlər arasında 4 Gürcüstan vətəndaşı da var.
Müdafiə qüvvələrinin 4-cü mexanikləşdirilmiş briqadasının 41-ci batalyonu vəziyyət yönümlü təlim keçirib. Təlimlər vəziyyənin atıcılıq mərkəzində 20-lik səviyyəsində keçirilib. 20-lik müdafiə əməliyyatını M240 tipli pulemiyotun atəş dəstəyi ilə həyata keçirilib. Təlimin təhlükəsizliyini 41-ci batalyonun müşahidəçi nəzarət qrupu təmin edib. Onun qiymətləndirilməsinə əsasən əməliyyat uğurla həyata keçirilib və hərbiçilər onlara verilmiş tapşırığın öhdəsindən tam gəliblər. Təlimin məqsədi Gürcüstanın müdafiə hazırlığı proqramı çərçivəsində qazanılan döyüş bacarıqlarını inkişaf etdirməyə xidmət edirdi. Avrasiya regionunda ilk IT təhsil mərkəzi Gürcüstanda açıldı. Layihə Amerika Birləşmiş Ştatlarının yardımı ilə İnnovasiya və Texnologiya Agentliyi ilə tərəfdaşlıq çərçivəsində həyata keçirilir. Görüşdə Gürcüstanın IT şirkətlərinin və IT mərkəzlərinin müəllimləri iştirak edirdilər. IT Hub Tbilisi-nin məqsədi bu sahədə yüksək ixtisaslı kadrların sayını artırmağa, yüksək maaşlı iş yerlərinin yaradılmasına, maliyyələşdirmələrin cəlb olunmasına və IT xidmətlərinin ixracına xidmət edir. Bugün sizə çatdıracaqlarımız bu qədər. Sağ olun, salamat qalın.